Mobil telefonunuzu açın, Google Maps tətbiqinə daxil olun və bu 3 koordinatı bir-bir yazın. Birincisi, hər gün minlərlə insanın yanından keçdiyi Parisin tam mərkəzindədir. Amma dövlət qanunları ilə rəqəmsal dünyadan tamamilə silinib. İkincisi, 100 ildən çox dünyanın bütün rəsmi xəritələrində var idi. Amma alimlər ora çatanda qarşılarında sadəcə sonsuz okean tapdılar. Üçüncüsü isə Alyaskanın kimsəsiz meşələrində iqlimi dəyişdirdiyi və süni zəlzələlər yaratdığı iddia edilən 180 nəhəng antenadır. Biz rəqəmsal dövrdə yaşayırıq və elə zənn edirik ki, kosmosdakı peyklər yerin hər bir santimetrini bizə göstərir. Amma həqiqət tamamilə fərqlidir. Bugün rəqəmsal xəritələrin bizdən gizlətməyə çalışdığı 3 real koordinata baxırıq və xəritələrdəki ən böyük illüziyaları ifşa edirik. Birinci koordinatımız Avropanın ürəyi, işıqlar şəhəri Parisdir. Google Earth-də koordinatları daxil edib, Yelisey tarvalarına doğru yaxınlaşırıq. Eyfel gülləsindən cəmi bir neçə yüz metr məsafədə Sena çayının sahilində möhtəşəm bir bina ucalır. Amma peyk rejimini açdıqda qarşınıza qeyri-adi bir mənzərə çıxır. Binanın damı və həyəti sanki qəsdən piksellənib, bulanıqlaşdırılıb. Bura Palais de l'Alma, yəni Alma sarayıdır. Fransa hökuməti Google, Apple və Bing kimi nəhəng rəqəmsal xəritə provayderlərindən bu binanı xəritələrdə pikselləməyi və 3D modelyerin sistemdən rədd edilməsini rəsmi olaraq tələb edib. Hətta Google Street View-da binanın ətrafında gəzmək mümkündürsə də, yuxarıdan baxdıqda rəqəmsal bir divar ilə qarşılaşırıq. Sual olunur, niyə Fransa hökuməti Louvre muzeyini, Notre Dame kilsəsini açıq göstərdiyi halda bu sarayı rəqəmsal dünyadan gizlədir? Səbəb birbaşa milli təhlükəsizlik protokollarıdır. Alma sarayı 19-cu əsrdə 3-cü Napolyon tərəfindən tikilsə də, bugün adi bir tarixi abidə deyil. Bura Fransa prezident administrasiyasının ən məxfi xidmət qollarına, yüksək rütbəli dövlət rəsmilərinin xüsusi yaşayış mənzillərinə və ən əsası, dövlət təhlükəsizliyi ilə bağlı məxfi arxivlərə ev sahibliyi edir. Fransa qanunvericiliyinə əsasən, strategiya və təhlükəsizlik baxımından kritik olan binaların rəqəmsal xəritələrdə dəqiq 3D planlarının olması terror və casusluq təhlükəsi yaradır. Məhz bu səbəbdən, hətta prezidentin rəsmi iqamətgahı olan Yelisey sarayda rəqəmsal 3D model rejimindən çıxarılıb. Yəni, hər gün minlərlə insanın yanından keçdiyi bu bina, kosmosdan baxan rəqəmsal gözlər üçün bir qara nöqtədən ibarətdir. Növbəti sirli koordinata keçməzdən əvvəl kiçik bir məqamı nəzərinizə çatdırmaq istəyirəm. Kanalımızı izləyənlərin böyük bir hissəsi təəssüf ki, hələ də abunə olmayıb. Bu cür dərin araşdırma, ssenari, çətin montaj və səs dizaynı prosesi günlərlə vaxt və böyük bir əziyyət tələb edir. Əgər bura qədər izləmisinizsə, əziyyətimizə dəstək olmaq üçün kanala abunə olmağı, videonu bəyənməyi və rəyinizi bildirməyi unutmayın. İndi isə davam edirik. İndi isə Parisin mərkəzindən ayrılıb, sakit okeanın tam ortasına, sivilizasiyadan minlərlə kilometr uzaqda yerləşən bir koordinata gedirik. Bura xəritələrdə Sandy Island, yəni Qumlu ada adı ilə tanınırdı. Bu ada ilk dəfə 1774-cü ildə məşhur Britaniyalı dənizçi kapitan James Cook tərəfindən xəritəyə qeyd edilib. 1876-cı ildə isə Velocity adlı balıqçı gəmisi adanı öz gözləri ilə gördüyünü iddia edərək, onun dəqiq ölçülərini dənizçilik xəritələrinə daxil edib. O vaxtdan bəri 240 ilə yaxın bir müddətdə Qumlu ada dünyanın ən mötəbər elmi atlaslarında, Britaniya dənizçilik xəritələrində və 2000-ci illərin əvvəlində yaradılan Google Maps bazasında bütöv bir quru parçası kimi yer aldı. Hətta Google Earth-də bu koordinata yaxınlaşdıqda okeanın ortasında uzunluğu 24 kilometr olan qara, sirli bir ada görünürdü. İnsanlar illərlə buranın hərbi baza və ya gizli bir zon olduğunu düşündülər. Lakin 2012-ci ildə hər şey dəyişdi. Avstraliyanın Earth/V Southern Surveyor adlı okeanoloji araşdırma gəmisi ərazinin okean dərinliyini xəritələndirmək üçün tam göstərilən koordinata səfər etdi. Kapitan və alimlər adaya yaxınlaşdıqlarını düşünürdülər. Lakin gəmi koordinatın tam üstünə çatanda qarşılarında sadəcə sonsuz, dümdüz okean suları var idi. Cihazlar işə düşdü və məlum oldu ki, adanın olduğu iddia edilən yerin dərinliyi tam 1400 metrdir.
Bəs 240 il boyunca gəmiçilərin gördüyünü dediyi, xəritələri bəzəyən ada hara yoxa çıxmışdı? Alimlərin rəsmi elmi izahı kəşfiyyat tarixinin ən maraqlı həqiqətini ortaya çıxardı. Dənizçilərin ada sanıb xəritəyə saldıqları şey əslində sualtı vulkan püskürməsi nəticəsində yaranan və aylarla suyun üzündə nəhəng bir ada kimi üzən Pemza, yəni vulkanik köpük daşı yığınları idi. Bu daşlar o qədər sıx birləşir ki, uzaqdan tamamilə bərk torpaq təsiri bağışlayır. Google bu fantom adanı 2012-ci ilin noyabrında rəsmən sistemdən sildi. Yəni, yüzillərlə inandığımız bir ada əslində sadəcə bir vulkanın xəyalı idi. Və nəhayət, internet şəbəkəsində haqqında ən çox fərziyyə, qorxulu ssenari və konspirasiya nəzəriyyəsi yazılan o məşhur koordinata gəldik. Alyaskanın buzlu və kimsəsiz meşələrinin ortasında nəhəng bir ərazidə yan-yana düzülmüş 180 ədəd gümüşü antena sahəsi görürsünüz. Bura HARP layihəsidir. Açılışı və tərcüməsi isə yüksək tezlikli aktiv avroral tədqiqat proqramı adlanır. Sözün əsl mənasında bura haqqında yazılanlar dəhşət saçır. İddia olunur ki, HARP iqlimi dəyişən bir silahdır. Dünyanın istənilən yerində süni zəlzələlər yarada bilir, tufanlar qoparır və hətta insan beyninə təsir edən psixotrop radio dalğaları yayır. Google Maps-də peyk görüntüsü açıq olsa da, küçə görünüşü ilə baxmaq tamamilə qadağandır. Bəs nə üçün bu obyekt illərlə bu qədər böyük bir sir kimi saxlanıldı? Həqiqət budur ki, HARP layihəsi ilk qurulduğu illərdə Amerika Birləşmiş Ştatları hərbi hava qüvvələri və dəniz donanması tərəfindən maliyyələşdirilirdi. Hərbi büdcə ilə tikildiyi üçün mülki şəxslərin bura girməsi qadağan idi. Lakin 2015-ci ildə hərbiçilər layihədən tamamilə çəkildilər və bütün kompleks Alyaska Fairbanks Universitetinə təhvil verildi. Rəsmi elmi faktlara gəldikdə isə, HARP kosmosun və atmosferin ən üst qatı olan ionosferi öyrənən bir elmi laboratoriyadır. O 180 antena ionosferə yüksək tezlikli radio dalğaları göndərir və oradakı plazma hərəkətlərini analiz edir. Fizika qanunlarına əsasən, radio dalğaları təbiət hadisələrinin və zəlzələlərin baş verdiyi aşağı atmosfer qatına fiziki olaraq təsir edə bilməz. İnternetdə paylaşılan o qorxunc HARP səsləri isə müəmmalı bir silahın səsi deyil, kompleksi elektrik enerjisi ilə təmin edən nəhəng dizel generatorlarının və transformatorların çıxardığı elektrik hızıltısıdır. Amma hərbi keçmişi və insanlığın naməlumi olan qorxusu HARP-ı xəritələrin ən sirli nöqtəsi etməyə yetib. Gördüyünüz kimi, rəqəmsal xəritələrdə qarşımıza çıxan hər bir qara nöqtə və ya yoxluq fərqli bir hekayə söykənir. Fransa nümunəsində gördüyümüz kimi, bəzən bu dövlətin ən böyük gizli arxivləridir. Sandy adasında gördüyümüz kimi, 100 illərlə inandığımız bir ada sadəcə okeanda üzən bir vulkan köpüyünün illüziyasıdır. Alyaskadakı dünyanı məhv edən silah isə əslində kosmosu öyrənən bir universitet laboratoriyası çıxır. Rəqəmsal dünya bizə hər şeyi göstərdiyini iddia edir. Amma həqiqət həmişə kadrın kənarında gizlənir. Sizcə, xəritələrdə hələ kəşf etmədiyimiz başqa hansı gizli və ya saxta koordinatlar var? Fikirlərinizi mütləq rəylərdə yazın. Ən maraqlı koordinatı növbəti videoda birlikdə araşdıracağıq. Dünyanın görünməyən tərəflərini bizimlə kəşf etmək üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Növbəti koordinatda görüşənədək.